Ermənistanın baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanın ailəsi yenidən kütləvi informasiya vasitələrinin tənqidinə tuş gəlib. Kanal 13 Azvizyon Aza istinadən xəbər verir ki, bu dəfə Paşinyanın həyat yoldaşı Anna Akopyan medianın hədəfinə çevrilib. Erməni saytlarının yaydığı xəbərə görə, Akopyan yaxın günlərdə gizli şəkildə ABŞ-a gedəcək. Məlumatı və səfərin detallarını gizli saxlamağa çalışırlar. Akopyanın bu dəfəki Amerika səfəri erməni icması ilə təmasları hesablanmayıb. O, Sorosçular, Yahudi və hətta Suriye icmaları ilə görüşlər keçirəcək, onların ölkəsi ilə bağlı gələcək planlarını öyrənəcək. Bundan əlavə, mənbəmiz Akopyanın ABŞ-da bir malikanə almasını da söyləyib. Hətta onun eyni zamanda başqa bir adla Amerika vətəndaşlığını əldə etməsi də deyilir. Mənbəmizin verdiyi məlumata görə, Akopyan övladları üçün də vətəndaşlıq alıb. Lakin onların öz adları ilə yaxud da anası kimi başqa bir kimliklə buna nail olmasını öyrənə bilmədik. Kütləvi informasiya vasitələri iddia edir ki, hadisələrin hazırki gedişatı nəzərə alınsa, Paşinyanın ailəsi onlar üçün ən azı ciddi baş ağrısına çevrilən Ermənistandakı daxili siyasi vəziyyət, Qarabağ və sərhəd məsələlərinin gərginliklərindən uzaq qalmaq üçün dinc və etibarlı gələcəyə hazırlaşır.